sakini Həsənov Adə Məmməsənovdur. Azqabur rayonu Giran sərifinə şikayətçiyəm. Mən 2013-cü Azqabur rayonu Giran sərifinə düzəldim pisliyə səhifinə. Mən ailəliyəm, 3 dənə körpü uşağım var, 2 qızım var, 1 oğlum var. Qızımın biri xəstədir, əlildir. 2013-dən və 2013-dən 2017-dən mənim uşağım xəstədir. Mən 5 nömrə xəstəxanaya aparıb gətirdim uşağımı xəstəliklə. Bu günə 2017-nin avqustun 18-i mənim uşağımın pirus tutdu. Mən zavodda səhərüzü pirus tutdu, mən zavodda deyənmədim. Mən götürdüm apardım Bakı şəhərinə xəstəxanaya. Mən Bakı şəhərinə qayıtdım, gəldim. Uşağımın xəstə kağızını götürdüm, getdim zavoda. Axıranda məni içəri buraxmadı. Dedi, Ağazadə Azər müəllim səni içəri qoymur. Orada da Ağazadə Azər müəllim də Abdülkadirdi. Çox gözlədim, mən götürdüm zəng elədim Azər müəllimə. Dedi, dur orada gəlirəm, bir saatdan sonra gəldi. Çağırdı kabinetinə, otağına. Getdim otağına, dedi, mənə niyə qalmışsan? Mənə üstümə qışqırdı, niyə qalmışsan? Mən dedim ki, uşağım pirin tutmuşdum, ona görə deyənmədi. Çox xahiş elədim ki, bir səhv eləmişəm, mənə işimə şey eləmişəm, bağışla. Dedim, mümkündür, ərzə yaz. Ərzə yazmasın, sənə tırdavoy ilə çələyəcəm. Hədə qorxu gəldi mənə. Mənə ərzə yazdırdı, məcbur. Mən peşman ərzəmi yazdım, mən evə peşman gəldim evə. Qaynatam getdi zavoda. Giran sinifi rəhbəri Anar müəllim yanına gedirdi. Anar müəllim orada yox idi, qəbul eləmədi. Ağazada Azər müəllim qəbul elədi, çöldən çölə. Qaynatam yalvardı Azər müəllimə ki, bir səhv edib də, qələt edib, deyib mümkündür. O adamı getirən ki, işdən çıxarmışam, buranın yolunu tutam. Qaynatam da qayıt edir ki, bu bir günlə ötürü adam işdən çıxardı, onun uşağı xəstədir. Bir gün qalıb, maaşın kəsin, oğurluq eləməyib, savaşmayıb, heç nə eləməyib. Heç nə üstündə mıyıq çıxarmışsın. Dedi ki, o adamı götürməyib də, çıx gedib buradan, qoğladı qapıdan. Peşman gəldi evə. Mən 2017-dən bəri, 2019-dan Giran Sinemki rəhbərinə, Anar müəllimə, Giran Sinemki prezidentinə, Emin müəllimə dəfələrlə məktub yazmışam, mənim məktuba baxmırlar, mənim məktubu oxuyub cırıb tullurlar, o ayına qoşma. Mən 2019-un fevralın 2-si, mən Giran Xoycinin prezidenti Nizad müəllim Heydərova məktub yazdım, mənim məktuma baxmırlar, mənim məktubu cırıb atıblar o ayına. Mən Heydər elə bir yaxın üzüyəm mən. Mən Canan prezidentin Mehriban xanın siyasətini dəstəkləyirəm mən. Maaşları vaxtı-vaxtında qalxızır, vaxtı-vaxtında pensiyalar qalxızır, vaxtı-vaxtında millətimizə baxır. Mən üzümü tutub Canan prezidentin Mehriban xanıma ki, sizdən xahiş edirəm ki, mənim öz Giran Sinemimə öz işimlə bərpa edəsiniz. Thank you.